İsmayıllı rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə ötən gecə İsmayıllı Qəbələ yolunda, rayonun Topçu kəndi yaxınlığında qeydə alınıb. Cülyan kənd sakini 1991-ci il təvəllüdlü Qafarov Qəşəm Firudin oğlu idarə etdiyi Mercedes markalı minik avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib. Yoldan çıxan maşın ağaca çırpılıb. Qəza zamanı avtomobil ciddi deformasiyaya uğrayıb. Sürücü Qəşəm Qafarov hadisə yerində dünyasını dəyişib. Onun cansız bədəni hadisə yerinə cəlb edilən Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə qrupu tərəfindən bir neçə saatlik aparılan əməliyyat nəticəsində əzilmiş avtomobildən çıxarılıb. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsinin İstintaq və Təhqiqat Şöbəsi tərəfindən araşdırma aparılır. Cəlilabadda da ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə yeni Ələt-Astara magistral yolunun Cəlilabad rayonunun Göytəpə şəhəri ərazisindən keçən hissəsində qeydə alınıb. Lənkəran rayon sakini 1983-cü il təvəllüdlü Məhəmməd Qədimovun idarə etdiyi Nissan Sani markalı avtomobil sürətlə hərəkətdə olarkən qəfil idarə etmədən çıxıb və 15-20 metr kənara yuvarlanıb. Qəza nəticəsində sürücü yüngül xəsarətlərlə qurtulsa da 12 yaşlı qızı Ruqiyə Qədimzadə aldığı ağır xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.